Muğamsevərlər yenidən Milli Konservatoriyaya toplaşdılar. Beynəlxalq muğam müsabiqəsinin ikinci turuna. Səhnədə isə çıxış edir Vaqif Təhməzov. Müsabiqənin ikinci mərhələsində əvvəlcə finala vəsiqə qazanan 5 nəfər instrumental ifaçı səhnəyə çıxdı. Müxtəlif ölkələri təmsil edən iştirakçılar arasında milli musiqi ilə yanaşı Azərbaycan mahnılarını da ifa edən qonaqlar oldu. Yanvardan bəri biz hazırlaşırıq. Kompozisiya qatışıq idi. Yəni burada Əzizə Mustafazadənin, Arif Məlikovun repertuarından əsərlər var idi və muğamlar. Müsabiqənin finalına iştirak hüququ qazanan muğam ifaçıları isə böyük səhnədə çıxış üçün son məşqlərini edirdilər. Çargah dəstgahını ifa edəcək. Çox gözəldir, hər şey yaxşıdır, çox gözəl. Yəni, hər zaman Azərbaycanda musiqi birinci sözlədir, birinci yerdədir. Müsabiqənin ikinci turu muğam ifaçıları üçün də həyəcanlı oldu. İlk olaraq səhnəyə isə xanəndə Daşqın Kürçaylı çıxdı. O, mahur kompozisiyasını təqdim etdi. Müsabiqənin xanəndəlik kateqoriyası üzrə 5 nəfər qalibiyyət uğrunda mübarizə aparırdı. Həmin ifaçılar arasında isə ölkəmizi xanəndə Daşqın Kürçaylı və Mirəli Sarızadə təmsil edirdi. Çox bir şərəflidir ki, Azərbaycan muğamını beynəlxalq müsabiqədə, beynəlxalq muğam festivalında təmsil etmək, yəni mənim də öhdəliyimə düşdü, mənim üçün də bu şərait yarandı. Çox qürur vericidir. Hep hayalimdir bu, buraya katılmak. Çok istiyordum. Bakın ikinci tura geçtim, yani seçilenler içinde olmak çok güzel bir şeydir. Sahnede de bu heyecanı yaşadım. Müsabiqənin xanəndəlik və instrumental ifaçılıq üzrə iştirakçılarının ifalarını Azərbaycan, Böyük Britaniya, İraq, Özbəkistan və Türkiyədən olan müsiflər heyəti qiymətləndirdi. Festivalın qonaqları arasında isə ifaçıların müəllimləri, muğam ustadları, hətta xarici ölkə vətəndaşları da var idi. Burada yeni-yeni istedadlar ortaya çıxır, yeni-yeni belə deyim, dünyaya çıxış olur bir sözlə. Mənim də burada tələbəm var, Mirəli Sarızadə, çox uğurlu çıxış elədilər. Muğam bu çox xüsusi musiqi dünyadadır. Kim ifa eləyir, mən ləzzət çəkirəm. Mən comparison eləmirəm, misal, o yaxşıdır, o yox. Olmaz deyə, hamısı mənim üçün çampion əcdad çalanlar var. Qaliblərin adları iyunun 22-sində açıqlanacaq. Mükafatlandırma mərasimi isə iyunun 25-də Heydər Əliyev mərkəzində keçiriləcək yekun konsertdə baş tutacaq. Hər iki kateqoriyada birinci, ikinci və üçüncü yerlər, eləcə də Qran Pri üzrə mükafatlar təqdim ediləcək. Gülnas Hacıyeva, Nuran Ələkbərli, Allahverdi Məmmədov, Xavər Zahirova, Mədəniyyət Xəbərləri.